Dünyanın hər bir yerində uşaq hüquqlarının pozulması faktları qeydə alınır. Bu cür hallar Azərbaycanda da az deyil. Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi bunun qarşısının alınması üçün bir sıra işlər görür. Bizim üçün prioritet bir istiqamətdir və bu sahədə də bu qədər əgər qanun qəbul olunubsa, bu qədər qanun vericiliklər təkmilləşdirilibsə, deməli bu qanun vericiliklərə müvafiq də əməli addımlar atılır. Hər bir sahədə, istər təhsil, istər onların müdafiəsi, istər sağlamlığı sahəsində, hər bir sahədə siz özünüz gördüyünüz kimi də elementar, yəni adicə xidmətdən bəhrələnmək sahəsində belə o uşaqları nəzərə alınır. Onların burada gəlib valideynlərinin yanında uşaqların narahat olmaması üçün onlar çox gözəl belə güşə yaradılıb ki, gəlsinlər burada oynasınlar. Ölkədə uşaq hüquqlarının təminatından vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi ilə Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin keçirdiyi tədbirdə də danışıldı. 20 noyabr Beynəlxalq Uşaq Hüquqlarının Müdafiəsi gününə əsr olunmuş tədbirdə bir sayılasan xidmət mərkəzinə gələn valideynlərə Birləşmiş Millətlər Təşkilatı Uşaq Hüquqları Konvensiyası haqqında məlumatı əks etdirən broşurlar paylanıb, onlara uşaq hüquqlarının qorunması və təşviqinin vacibliyi haqqında bilgi verilib. Burada gördüyünüz kimi artıq buklitlər və mətbu dərc olunmuş nəşrlər də bilavasitə buna xidmət edir və eyni ilə də deməli Dövlət Agentliyi əməkdaşları ilə birlikdə ana uşaq, o cümlədən uşaq problemləri üzrə Dövlət Komitəsinin əməkdaşları da bizimlə birlikdə valideynlərin bu barədə məlumatlandırılması, onlara sadə bir tərzdə bu məsələnin mahiyyəti, bu prosesin önəmi və onlara dövlətin münasibəti, dövlətin qayğısı və onların dövlət siyasətində hansı prioritet elementlərdən biri kimi nəzərdən keçirilməsi barədə qısaca məlumatlar verilir ki, hesab edirəm ki, bu da həm bizim valideynlərimizin bu sahədə savadlanması və maariflənməsi, eyni ilə də öz uşaqlarına, körpələrinə göstərdikləri qayğının əslində bizim geniş bir prosesin çox vacib bir ünsürü kimi nəzərdən keçirmələri nöqtəyi nəzərinə vacibdir. Asan Xidmətin Uşaq Görüşəsində qurulan monitorda uşaq hüquqları haqqında konvensiyanın, uşaq hüquqları və onun müdafiəsinin cəmiyyətdə oynadığı mühüm rola əsr olunan video çarx nümayiş etdirilib. Nərmin Əhmədli, Vüsal Vidadioğlu, Yurt Xəbər.